Xəbər verdiyimiz kimi Space TV-nin gəl danış sosial məzmunlu verilişinin aparıcısı tanınmış jurnalist Amir Xəlilə yazıcı kulturoloq Aydın Xan Əbilov arasında qalmaqal yaşanıb. Tərəflərin üz-üzə gəlməsinə səbəb isə Aydın Xan Əbilovun verilişdə ekspert kimi çıxışına görə qonorar tələb etməsi olub. Amir Xəlilin özünə hörmət qoyan aparıcı Aydın Xan Əbilovu verilişinə dəvət etməz sözləri qarşı tərəfin kəskin etirazına səbəb olub və gərginlik daha da artıb. Bəs görəsən, verilişi ekspert qismində dəvət olunanlara qonorar verilməlidirmi? Dünya təcrübəsi bu barədə nə deyir? Məsələ ilə bağlı Yeni Sabah azad tanınmış media eksperti hüquqşünas Ələsgər Əhməd oğlu danışıb. O, dünya təcrübəsində ekspertlərə qonorar verilməsinin geniş yayıldığını bildirilib. İstənilən televiziya fəaliyyəti kommersiya fəaliyyətidir və televiziya bundan pul qazanır. Telekanallar pul qazandığı üçün əlbəttə ki, onların müəyyən xərcləri də olmalıdır. Bu xərclərdən biri də efirin daha keyfiyyətli etmək üçün qoyduğu intensiyadır. Bu intensiya həmçinin zamanlı qiymətli olan, amma çox önəmli, cəmiyyət üçün mesajlar ötürə bilən ekspertlərə qonorar verməsi ola bilər.